Başpirad isə gəlin izləyək. Azərbaycan xalqı işi səbirəndən sonra dünyanın geosiyasətində, dünyanın aparıcı güc mənzərələrində bu məsələyə hansı münasibət olub? Nə görə dəyişib həmin münasibətlər? Bu bölmə baş verəndən sonra 19-cu əsrin ikinci yarısından ta 20-ci əsrin əvvəllərinə kimi ümumiyyətlə bir bir problem dünya geosiyasətində yox idi. Yəni Cənub-Şimal Azərbaycan məsələsi diqqət mərkəzinə gəlmirdi. Yalnız Şatlarxan hərəkəti, Çebani hərəkəti meydanə gələndən sonra bu problem ciddi müzakirə olunmağa başladı və maraqlı bir nəticə əldə olundu. Məlum olduğu kimi, bu bölgədə ən böyük təsirə malik iki super güc, Çar Rusiyası və sonra Sovetlər Birliyi də və Böyük Britaniya imperiyası hər ikisinin burada maraqları üstə düşdü. Bu iki imperiya bir-birinə mübarizə aparırdılar rəqabət aparırdılar. Ancaq bir məsələdə onların mənəvi eyni idi. Türkiyə kimi güclü bir dövlətin yanında onun təsirinin qarşısını almaq, başlandırmaq üçün mütləq bir fars dövləti yaranmalıdır və mövcud olmalıdır. Bu çox vacibdir və ona görə də 20-ci əsrin əvvəllərində Cənubi Azərbaycanda yeranan millət azadlıq hərəkatlarını həm Tehranın mərkəzi hökuməti, həm də Rusiyanın və Böyük Britaniyanın dəstəyiylə onlar məhf edilirdi, boğulurdu, onların qarşı alınırdı. Və belə bir hal davam elədi təqribən İkinci Dünya müharibəsinə qədər. Ona görə üçün əsərin tərkibində olan şimalı Azərbaycan tək əsəriylə mübarizə apara bilməzdi və onun təşkilindən çıxa bilməzdi və Cənubi Azərbaycanda da yaşayan bizim soydaşlarımız eyni vaxtda həm mərkəzi hökumətlə Həm onu dəstəkləyən Esteriylə və Böyük Britaniya imperiyası ilə də mübarizə aparmağa qadir deyildi. Bir hal davam etdi. Dədim kimi 2-ci dünya müharibəsinə qədər. Ancaq bu müharibə başlayanda çox vacib hadisələr baş verdi. Bu da bizim bölgədə geosiyasi balansı məhən qədər dəyişdi.